Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda bankdan külli miqdarda pul oğurlanıb. Buta TV trendə istinadən xəbər verir ki, hadisə Xətai rayonunda baş verib. Belə ki, banklardan birinin filialından ümumilikdə 300 min manatdan çox pul oğurlanıb. Daxili İşlər Nazirliyindən bildirilib ki, keçirilən əməliyyat tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Araşdırmalar davam edir.